Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Ermənistan Müdafiə Nazirliyinin növbəti yalanı üzə çıxıb. Yeni Sabah xəbər verir ki, düşmən tərəfi ötən gün Basarkeçər rayonu ərazisində 3 hərbi qulluqçusunun yaralandığını, lakin onların həyatı üçün heç bir təhlükə olmadığını bildirmişdi. Amma Azatagrum hərəkatının sədri jurnalist Mika Badalyan yaralı hərbçilərdən birinin durumunun kritik olduğunu açıqlayıb. Bizdə olan məlumata görə yaralı hərbçilərdən ikisi Akın kəndindədir. Onların yaraları yüngüldür. Amma Razdan şəhərindən olan hərbçimizin vəziyyəti kritikdir. O hazırda Vardenisdə əməliyyat olunur. Erməni hərbçinin başından güllə yarası aldığı bildirilir.